Sağ olun Cenab-ı Prezident, hoş gördük sizi. Sağ olun. Cenab-ı Prezident, bugün siz Naxçıvan Muxtar Respublikasına səfər etdiniz və bir sıra sosial və iqtisadi obyektlərin açılışında iştirak etdiniz. Təəssüratlarınızı bilmək istərdim. Təəssüratlarım çox müsbətdir. Hər zaman Naxçıvanda olanda, burada inkişafı görəndə çox sevinirəm. Bu mənim Naxçıvana 15-ci səfərimdir. Və hər səfər çərçivəsində bir çox obyektlərin açılışında iştirak edirəm. Naxçıvan sürətli inkişaf edir, bütün istiqamətlər üzrə işlər müsbət istiqamətdə gedir. Bugün bir neçə infrastruktur layihəsinin açılışında iştirak eləmişəm. O cümlədən Ordubad şəhərində içməli su və kanalizasiya layihəsinin istifadə verilməsini qeyd eləmişik. Yollarla bağlı, elektrik təchizatı ilə bağlı, qazlaşma ilə bağlı bütün istiqamətlər üzrə Muxtar Respublikada işlər məni çox sevindirir. Təkcə onu demək kifayətdir ki, qazlaşmanın səviyyəsi artıq 100% çatıb. Elektrik enerjisi ilə təchizat 100% çatıb və Naxçıvanda çox böyük enerji potensialı yaranıb. Və vaxtı ilə Naxçıvanda işıq yox idi, enerji yox idi. Azərbaycandan gələn xətlər də Ermənistan tərəfindən kəsilmişdi. İndi isə Naxçıvan özünü tam elektrik enerjisi ilə təmin edir və bərpa olunan mənbələr hesabına. Bu da çox önəmlidir, çünki bu Naxçıvanın gözəl təbiətinə və ekoloji vəziyyətinə bir tövhə kimi qəbul edilməlidir. Bütün şəhərlər artıq magistral yollarla bir-birinə bağlanıbdır və Naxçıvanda olan hər bir insan bunu görür və yollar da çox keyfiyyətlə tikilir, çünki mən bu yolların açılışlarında iştirak eləmişəm. Bəzi yollar çoxdan istismara verilib, amma buna baxmayaraq keyfiyyət də yerindədir. İçməli su layihələri bütün şəhərləri əhatə edir. İndi 3 şəhərdə bu layihələr icra ediləcək və beləliklə tamamilə bu məsələdə öz həllini tapacaq. Sənaye potensialı inkişaf edir, artır. Naxçıvan Muxtar Respublikası son 20 il ərzində iqtisadi artımın templərinə görə rekordsmen bölgədir. Ümumi daxili məhsul 10 dəfədən çox artıb. Kənd təsərrüfatı ilə bağlı görülmüş işlər nəticəsini verməkdədir. Bugün süni mayalanma mərkəzinin açılışında oldum. Bildirməliyəm ki, ölkəmizdə cəmi 2 mərkəz var. Biri Göygöldə, biri də Naxçıvanda və əminəm ki, bu mərkəzin fəaliyyəti nəticəsində yaxın 4-5 ildən sonra Naxçıvanda sütçülük sahəsində artıq bütün işlər tamamlanmış olacaq və südlə də Naxçıvan özünü necə ki, əsas digər ərzaq məhsulları ilə təmin edir, edəcəkdir. Yəni, bütün bunlar inkişafın təzahürüdür. Eyni zamanda bugün Asan Xidmət Mərkəzinin tikintisi ilə tanış olduğum, bu da ictimai xidmətlər sahəsində çox önəmli bir təsisatdır. Və ülkəmizdə hal-hazırda 7 mərkəz tikilir, o cümlədən Naxçıvanda və onlar istifadə veriləndən sonra Asan Xidmət Mərkəzlərinin sayı 27-yə çatacaq. Ölkəmizdə hal-hazırda dost mərkəzləri yaranır və artıq göstəriş vermişəm ki, Naxçıvanda da dost mərkəzi yaransın və sosial təminat sahəsində də, pensiya təminatı sahəsində də bu da növbəti bir bizim uğurlu addımımızdır, milli brendimizdir. Naxçıvanın çox böyük turizm potensialı var və bugün yeni uçuş emmə zolağının açılışını qeyd etdik və turistlərin Naxçıvana gəlməsini biz stimullaşdırmalı. Əlbəttə, pandemiya ilə əlaqədar bütövlükdə turizm sektoru tənəzzülə uğrayıb, amma pandemiyadan sonra əminəm ki, Naxçıvana gəlmək istəyən xarici qonaqların sayı daha da artacaq. Bir sözlə, Respublika hər tərəfli inkişaf edir və bugün Naxçıvan ölkəmizin ən inkişaf etmiş bölgələrindən biridir. Əminəm ki, bu liderliyi bundan sonra da Naxçıvan saxlayacaqdır.
Cənab Prezident, bugün eyni zamanda hərbi aerodrom və hərbi hospitalın açılışı oldu. Ümumiyyətlə, Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyinin təmin olunmasında bu iki obyektin necə qiymətləndirilir fəaliyyətə başlamasını? Əlbəttə, Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyinin təmin edilməsində və hərbçilərin xidmət və məişət şəraitinin yaxşılaşdırılmasında bu obyektlərin böyük önəmi var. Çünki hərbçilərin indi xidmət şəraiti yaxşılaşır, yeni hərbi hissələr tikilir və Naxçıvanda son illər ərzində demək olar ki, bütün hərbi hissələr yenidən quruldu və bir çox hissələr, olmayan hissələr yaradılmışdır. Və Naxçıvan Qarnizon Mərkəzi Hospitalının açılışı da əlamətdar hadisədir, çünki Naxçıvan Muxtar Respublikasının ən böyük tibb müəssisəsidir. Mərkəzi xəstəxanadan da böyükdür çarpayların sayına görə. Və eyni zamanda hərbi aerodromun açılması Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyin təmin edilməsində xüsusi yer tutur. Ümumiyyətcə deyə bilərəm ki, Naxçıvanın müdafiə potensialının möhkəmlənməsinə həmişə böyük diqqət göstərilib. Təsadüfi deyil ki, mənim göstərişimlə Naxçıvanda ümum qoşun əlahiddə ordu yaradılmışdır və ordu ən müasir silah və texnika ilə təchiz edilmişdir. Və bugün Naxçıvan ordusunda olan hərbi texnika, deyə bilərim ki, bəzi qabaqçıl ölkələrdə olan texnikadan bəlkə də üstündür, çünki ən müasir, ən son texnologiya, əsaslanmış texnika Naxçıvana gətirilir və deyə bilərəm ki, bütövlükdə Azərbaycan ordusuna xaricdən gətirilmiş texnikaların böyük əksəriyyətinin nümunələri Naxçıvan Muxtar Respublikasında mövcuddur. Və əlbəttə ki, Naxçıvan qoşun əlahiddə ordusunun döyüş qabiliyyəti də yerindədir və uğurlu günlük əməliyyatı 3 il bundan əvvəl keçirilmiş əməliyyat bunun bariz nümunəsidir. O əməliyyat Ermənistanda hakimiyyət dəyişikliyinə təsadüf etdi. Ona görə hakimiyyətə gəlmiş yeni iqtidar bunu bir növ örtbastır eləməyə çalışdılar. Biz də üstünü vurmadıq, çünki bizə hansısa təbliğat yox, bizə real iş lazımdır. Biz çox önəmli strateji yüksəklikləri Ermənistan ordusundan təmizlədik. O yüksəkləri əldə etdik. Bu yüksəkliklər imkan verdi ki, strateji kommunikasiyalara biz artıq tam nəzarət edirik və Ermənistandan Dağlı Qarabağa gedən yola da nəzarət edirik və ikinci Qarabağ müharibəsində bu yola nəzarət imkanlarımız bizə bir çox informasiyanın əldə edilməsində köməklik göstərdi. Və əlbəttə ki, qarşı tərəf bilir ki, istənilən vaxtda bu kommunikasiyalar, bizim nəzarətimizdə olan kommunikasiyalar kəsilə bilər. Və əlbəttə ki, öz addımlarını buna uyğun aparmalıdır günlük əməliyyatı. Biz də dediyim kimi bunun üstünü vurmaq istəmədik, amma ondan sonra Ermənistanın artıq devrilmiş hakimiyyətin jurnalist nümayəndələri gedib bizim yeni postlarımızı çəkib, bunu internet qoyubdu, paylaşıbdı və ondan sonra Ermənistanda hay-küy qalxdı və mən onda dedim ki, biz də niyə gizlətməliyik? Tapşırıq verdim ki, Naxçıvan Muxtar Respublikasının Ali Məclisi sədrinə ki, siz də məlumat verin, çəkiliş qrupu göndərin və çəkiliş qrupu getdi, həmən o yüksəklikləri gördü. Yəni, günlük əməliyyatı Naxçıvan ordusunun potensialını göstərdi, Azərbaycan ordusunun potensialını göstərdi və ikinci Qarabağ müharibəsində Naxçıvan ordusunun hərbçiləri fəal iştirak etmişdilər, həm xüsusi təyinatlar, həm digər birləşmələrin hərbçiləri və şəhidlər vermişlər, böyük fədakarlıq göstərmişlər. Və bilirsiniz ki, Naxçıvandan Bakıya xüsusi qruplar gətirilmişdi. Eyni zamanda onu da mən bildirməliyəm. Yəni, bildirə bilərəm artıq ki, eyni zamanda Naxçıvan ordusunda olan silahların, sursatların bir hissəsi də Bakıya gətirilmişdir və cəbhə bölgəsinə göndərilmişdir.
İndi biz həmən o silah sursatların ehtiyatlarını təmin edirik. Ancaq bu da olub. Ona görə Naxçıvan Muxtar Respublikasının həm Respublikanın hüdudlarının müdafiə edilməsində və ümumiyyətcə ölkəmizin ordu potensialının güclənməsində çox böyük rolu var. Və hər zaman Naxçıvan lazımı dərəcədə müdafiə olunacaq. Cənab Prezident, bugün siz eyni zamanda Ordubad Dəmir Yolu stansiyasında yaradılan şəraitlə tanış oldunuz və adını elə siz özünüz qoyduğunuz Zəngəzur dəhlizinin həyata keçirilməsində bu stansiyanın rolu necədir? Ümumiyyətlə, işlərin gedişi ilə bağlı nə deyə bilərsiniz? Mən təsadüfən Ordubad Dəmir Yolu stansiyası ilə tanışlığa gəlməmişəm, çünki bunun da çox böyük mənası var, rəmzi mənası var. Bu yaxınlarda buradan hardasa 50-60 kilometr uzaqlıqda yerləşən Mincivan qəsəbəsinin dağılmış ermənilər tərəfindən dağılmış dəmir yolu stansiyasında baxış keçirdim. Orada dəmir yolu mövcud deyil. Mənfur düşmən bütün deməli dəmir yolun infrastrukturunu dağıdıbdır, talan edibdir. Və orada bir mərkəz olacaq, burada bir mərkəz olacaq və Zəngilanı Naxçıvanla ayıran cəmi 40 kilometrlik Zəngəzur dəhlizidir, hansı ki açılmalıdır və açılacaqdır. Və bildiyiniz kimi 10 noyabr birgə bəyanatda bu təsbit edilib. Ondan sonra fəaliyyət göstərən Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərin maviləri səviyyəsində keçirilmiş işçi qrup iclaslarında da artıq bu məsələ ilə bağlı çox ciddi addımlar atılır. Və əminliklə deyə bilərəm ki, dəmir yolu, dəhlizi açılacaqdır. Heç kimdə bu haqda şübhə olmasın. Və əlbəttə ki, Azərbaycan öz üzərinə düşən vəzifələri icra edəcək. Bildiyiniz kimi, Horadiz-Ağbənd dəmir yolunun təməl daşını mən qoydum. Burada çatışmayan 15-16 kilometrlik hissə inşa ediləcəkdir. Ordubaddan Ermənistan sərhədinə qədər və Naxçıvan dəmir yolu fəaliyyət göstərir. İndi həm sərnişinlər, həm yük daşımalar həyata keçirilir. Yəni, Azərbaycan ərazisində Horadiz-Ağbənd dəmir yolu tikiləndən sonra bütün infrastruktur yaradılacaqdır. O ki, qaldı Ermənistan ərazisində olan hissəyə, bildiyiniz kimi Ermənistan dəmir yolları anlayışı yoxdur. Rusiya dəmir yolları bütün Ermənistan dəmir yollarına sahibdir. Ona deməli məxsusdur Ermənistan dəmir yolları. Ona görə biz bu məsələni daha çox Rusiya tərəfi ilə müzakirə edirik. Və Şərqi Zəngəzur bölgəsində yerləşən Zəngilanı bizim qədim torpağımız olan Qərbi Zəngəzurla və ondan sonra Ordubad vasitəsilə, Naxçıvanla və Türkiyə ilə birləşdirmək bizim növbəti tarixi nailiyyətimiz olacaqdır. Və əminəm ki, bu olacaqdır. Məndə heç bir şübhə yoxdur. Və bir də demək istəyirəm ki, Azərbaycan öz üzərinə düşən vəzifələri icra edəcək və əlindən gələni edəcək ki, bu layihənin həyata keçirilməsində heç bir problem olmasın. Cənab Prezident, bugün ölkəmizin həyatında çox tarixi və əlamətlər bir gündür. Bugün Ulu Öndərin doğum günüdür. Siz bugün səhər Ulu Öndərin məzarını ziyarət etmişsiniz. Burada Naxçıvanda isə babanızın məzarını ziyarət etmişsiniz. İstəyinizi istərdik bölüşəsiniz bizimlə. Bilirsiniz, tarixi zəfərdən sonra bu atamın birinci doğum günüdür. Ona görə mən hesab etdim ki, ənəvi olaraq onun məzarını ziyarət edəndən sonra onun vətəninə gəlim, Naxçıvana gəlim. Hesab edirəm ki, bu səfərin çox böyük rəmzi mənası var. Mən qeyd etdiyim kimi 15-ci dəfədir ki, Naxçıvana gəlirəm, amma ilk dəfə mayın 10-unda Naxçıvandayam və bu doğum günündə mütləq burada olmalıydım. Və babam Əlirza Əliyevin məzarını ziyarət etdim. Əlirza Əliyev və mənim nənəm İzzət xanım Azərbaycan xalqına dahi şəxsiyyət bəxş etmişdilər. Heydər Əliyev kimi dahi şəxsiyyət bəxş etmişdilər ki, nəinki Azərbaycan hüdudları çərçivəsində, dünya miqyasında
büyük hörmət qazanmış və müstəsna xidmətlər olmuş şəxsiyyətdir Heydər Əliyev. Və Heydər Əliyev həyatda nə əldə edibsə, öz biliyi, bacarığı, zəkası və fədakarlığı nəticəsində əldə edib. Və bütün dövrlərdə xalqımıza ləyaqətlə xidmət edib. Məhz onun rəhbərliyi altında Azərbaycan 70-ci illərdə ayağa qalxdı. Ən geridə qalmış müttəfiq Sovet Respublikasından ən qabaqcıl Respublikaya ucaldı. Onun rəhbərliyi altında, bax, burada Naxçıvanda Naxçıvanlar erməni işğalının qabağını ala bildilər. Çünki mənfur düşmənin niyyətləri də, məhz siyasəti də o idi ki, Naxçıvanı da işğal etsinlər. Bu artıq onların növbəti işğal planı çərçivəsində idi. Və bu təhlükə var idi, bu təhlükə çox ciddi idi. Azərbaycana o vaxt heç kim kömək eləmirdi və Azərbaycanın ordusu yox idi, silahlı qüvvələri yox idi. Naxçıvan Muxtar Respublikası Azərbaycanın əsas hissəsi ilə deməli, əlaqəni itirmişdi. Ermənilər Naxçıvanı blokadaya almışdılar. Üç tərəfdən Naxçıvan Ermənistanla əhatə olunur. Və belə bir vəziyyətdə Naxçıvanı qorumaq, müdafiə etmək və düşməni yerinə oturtmaq Ulu Öndərin müstəsna xidmətlərindən biridir. Və əlavə də deməliyəm ki, o vaxt hakimiyyətdə olan AXÇ Musafa Cütlüyü bütün imkanları səfərbər etmişdi ki, Naxçıvanda Heydər Əliyevi devrilsinlər, öz deməli, marionetlərini gətirsinlər və faktiki olaraq Naxçıvanda ermənilərə bağışlasınlar. Onlar buna da hazır idilər, tək ki, Heydər Əliyev faktoru Azərbaycan siyasətindən götürülsün. Ancaq Ulu Öndərin qətiyyəti, cəsarəti, siyasi müdrikliyi, Naxçıvanların fədakarlığı bütün bu planları ermənilərin və AXÇ müsabiqə planlarını alt-üst etmişdir və Naxçıvanı Heydər Əliyev qorumuşdur. Necə ki, ondan sonra Azərbaycanı böyük bəlalardan qoruya bildi. 93-cü ildə ölkəmiz demək olar ki, parçalanırdı, vətəndaş müxaribəsi gedirdi və məhz Heydər Əliyevin fəaliyyəti nəticəsində biz bu ağır sınaqdan üzü ağ çıxa bildik və məhz bugünkü zəfər, bax, o vaxt o zəfərin təməli qoyulmuşdur. Və bugün burada olmağımın xüsusi rəmzi mənası var. Naxçıvan bizim əziz diyarımızdır. Heydər Əliyevin vətənidir. Hər bir azərbaycanlı üçün əziz doğma diyardır. Və Naxçıvanın inkişafı, çiçəklənməsi artıq reallıqdır. Bu reallığı biz özümüz yaratmışıq. Və bugün Ulu Öndərin xatirəsinə verilən ən böyük diqqət məhz özünü bax, bu inkişafda təcəssüm etdirir. Cənab Prezident, növbəti sual Dağlıq Qarabağla bağlıdır. Bəzi ölkələr və xarici dairələr deyirlər ki, Dağlıq Qarabağ münaqişəsi həll olunmalıdır. Siz dəfələrlə qeyd edibsiniz ki, Dağlıq Qarabağ münaqişəsi artıq həll olunubdur. Bu cür bəyanatlara sizin münasibətinizi bilmək istərdim. Mən bir də demək istəyirəm ki, dəfələrlə bunu demişəm müharibədən sonra ki, Dağlıq Qarabağ münaqişəsi həll olunub. Azərbaycan bu münaqişəni tək başına həll edib, həm döyüş meydanında və ondan sonra masa arxasında. Döyüş meydanında qazanılmış qələbə düşməni məcbur etdi ki, ağ bayrağı qaldırsın və təslim olsun, kapitulyasiya aktına imza atsın və noyabrın 10-da imzalanmış sənəd məhz Ermənistanın kapitulyasiya aktıdır. Azərbaycan ərazisində Dağlı Qarabağ adlı ərazi vahidi yoxdur. Münaqişə öz həlini tapıb və hesab edirəm ki, bu məsələyə qayıtmaq əbəsdir. Hər halda müharibədən sonra keçən dövr ərzində bunu göstərir. Əgər kimsə hesab edir ki, Dağlı Qarabağ münaqişəsi həll olunmayıb, bu onun öz problemidir, bir. İkincisi, bu çox təhlükəli yanaşmadır. Əgər bu münaqişə həll olunmayıbsa, onda bu münaqişənin həlli necə olmalıdır? O deməkdir ki, noyabrın 10-da imzalanmış bəyanat qüvvəsini itirib, yəni, mən bunu belə başa düşə bilərəm. Noyabrın 10-da faktiki olaraq de-facto
münaqişənin həlli ilə bağlı sənəd imzalandı. Və bu təkcə atəşkəs haqqında sənəd deyil. Bəziləri bunu belə qələmə vermək istəyir. Açsınlar gözlərini, baxsınlar orada neçə maddə var. Atəşkəs haqqında sənəddə bir maddə olur, atəşkəs. Və siz alam. Orada bir çox maddələr var. Bir çox məsələləri əhatə edən məsələlər var. O cümlədən kommunikasiyaların açılması. Münaqişə həll olunmuyubsa, hansı kommunikasiyaların açılmasından söhbət gedə bilər? Münaqişə həll olunmuyubsa, nə üçün onda Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin müavinləri görüşürlər, razıqa gəlirlər? Əgər münaqişə həll olunmuyubsa, münaqişə həll olunub. Bu bir. Və hesab edirəm ki, bu məsələ ilə məşğul olmuş tərəflər və bu məsələ ilə məşğul olmaq istəyən, bilmirəm nəyə görə, ölkələr bunu nəzər alsınlar. Çünki bəzən buradan dünyanın o başında yerləşən ölkələr bizim münaqişə ilə bağlı, yaxud da ki, Azərbaycanda gedən proseslərlə bağlı bəyanatlar verirlər. Bu qəbul edilməzdir. Məsəl üçün, Kanadanı mən misal gətirə bilərəm. Bu yaxınlarda mənə məlumat verildi ki, Kanadanın Xarici İşlər Nazirliyi Azərbaycanla bağlı, bizim daxili işlərimizlə bağlı bəyanat verir. Nə haqqı var? Kim buna belə bir haqq verib? Özünü nə sayır Kanada? Bəlkə bu super dövlətdir, biz bilməmişik. Bu bəlkə ikinci Lüksemburqdur, ikinci super dövlət yaranır, bu bilməmişik. Otursun, öz işləri ilə məşğul olsun. Fransa Xarici İşlər Nazirliyinin bəyanatını da mən rədd edirəm. Bu qəbul edilməzdir. Biz dəfələrlə Fransa tərəfinə öz iradlarımızı bildirmişik ki, əl çəkin bizdən. Gedin, öz işləri ilə məşğul olun. Yoxsa Fransa Senatının sədri gəlir İrəvana, orada bəyanat verir ki, Fransa Senatı Dağlı Qarabağı tanıyacaq. Biz Fransanın hökumət orqanlarına bu məsələ ilə müraciət edəndə, öz etirazını bildirəndə bizə deyirlər ki, fikir verməyin. Bu, qanunvericilik orqanıdır. Hakimiyyətin mövqeyini əks etdirmir. Yaxşı, bəs Xarici İşlər Nazirliyi. O da mı əks etdirmir hökumətin mövqeyini? Bu nə bəyanatlardır? Geçsinlər, öz işləri ilə məşğul olsunlar. Bu, hərbi qənimət parkı ilə Azərbaycana qarşı aparılan çirkin kampaniya son qoyulmalıdır. Fransa muzeyində Əl-Cəzair Milli Müqavimət Hərəkatının öndərlərinin, öldürülmüş öndərlərinin kəllələri nümayiş etdirilir. Bir gedin, baxın, güzgüyə baxın. Neçə dəfə mən bunu deməliyəm? Jurnalistlərə, xarici jurnalistlərə deməliyəm, xarici siyasətçilərə deməliyəm. Mən deyəcəm, mən susmayacağım. Amma onlar da öz işləri ilə məşğul olsunlar, öz problemləri içində çabalayırlar. Min cürə problemləri var. Azərbaycanda bütün proseslər müsbət istiqamətdə gedir. Ona görə bir də demək istəyirəm ki, əgər bütün ölkələr öz işləri ilə məşğul olsalar və bizim işimizə müdaxilə etməyə cəhd göstərməsələr, işlər yaxşı gedəcək və bizim münasibətlərimizdə heç bir problem olmayacaq. O ki, qaldı ki, bəzi siyasətçilər Dağlı Qarabağın olmayan, deməli, qurumun statusu haqqında danışırlar. Onu da mən demişəm. Əgər kimsə bizim ərazimizdə yaşayan ermənilərə status vermək istəyirsə, mən etiraz eləmirəm. Amma öz ölkəsində onlar üçün yaxşı bir yer seçsin. O yerlər artıq çoxdan erməni diaspora tərəfindən zəbt edilib. Orada bir muxtariyyət versin, ya müstəqillik versin. Amma Azərbaycanda yox. Azərbaycanda bu olmayacaq. Kim nə deyirsə desin. Ona görə məsləhət görürəm ki, bizi əsəbləşdirməmək üçün və münasibətlərimizi gərginləşdirməmək üçün nə status haqqında, nə münaqişə haqqında hər hansı bir açıqlama verilməsin. Veriləcəksə, cavablarını da alacaqlar. Cənab Prezident, mayın 8-də Şuşanın işğalı günü Ermənistanda bəzi iqtidar və müxalifət qüvvələri Şuşanın qaytarılmasıyla bağlı bəyanatlar verdilər və revanşist fikirlər səsləndirdilər. Siz dəfələrlə qeyd edibsiniz ki, əgər onlar revanşist addımlar haqqında düşünsələr, darmadağın ediləcəklər. Bu bəyanata münasibətinizi bilmək istərdik. Mənim sözüm yerindədir. Əgər onlar bu bəyanatlardan hansısa praktiki əməllərə keçsələr, dərhal məhv olunacaqdır. Heç kim onları müdafiə eləyə bilməz, heç kimə də bel bağlamasınlar.
Onlar uzun illər öz deməli dırnaq arası müzəffər və güclü ordusu ilə öyünürdülər. Ermənistanda nə güc var, nə iradə var, nə hər hansı bir mənəvi haqq var ki, revanşist fikirlərlə yaşasın. O onlar üçün özünə qəsddir. Və əgər bir də deməsi, biz hələ ki bu bəyanatları izləyirik Ermənistanda, həm iqtidar, həm müxalifət, demək olar ki, bütün siyasətlə məşğul olan ünsürlər Şuşanın qaytarılması ilə bağlı, Hadrutun qaytarılması ilə bağlı fikirlər səsləndirirlər. Biz hələ ki, təmkinlik göstəririk, amma odla oynamasınlar. Onlar bizim yumruğumuzu görüblər, o yumruq yerindədir və heç kim bizim qabağımızda dura bilməz. Əgər zərrə qədər biz təhlükə görsək, zərrə qədər, dərhal onları məhv edəcək. Elə yerindəcə məhv edəcək. Onlar da bunu bilirlər. Gücümüz də var, iradəmiz də var, cəsarətimiz də var. Yerindədir. Yumruq da yerindədir. Çox sağ olun, cənab prezident. Suallarınızı cavablandırdığınız üçün. Sağ olun. Sağ olun. Sağ olun.